Prezident İlham Əliyev Bakı-Sumqayıt yolunun genişləndirilməsi çərçivəsində görülən işlərlə tanış olub. Dövlət başçısı Moskva prospekti ilə 20 yanvar küçəsinin kəsişməsində tikilən yerüstü piyada keçidinin açılışında da iştirak edib. Prezident İlham Əliyev koronavirusla bağlı iqtisadiyyata dəyən zərərdən də danışıb. Avtomobil yollarının dövlət agentliyinin idarə heyətinin sədri Salih Məmmədov görülən işlərlə bağlı dövlət başçısına məlumat verib. Bildirib ki, Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhəddi avtomobil yolunun 7-ci kilometrindən başlayaraq 14-cü kilometrə Masazır körpüsü deyilən yerə qədər yolların genişləndirilməsi işləri 5 ay ərzində aparılıb. 20 yanvar Şamaxınke deyilən tunelin çıxışından başlayaraq mövcud 4 hərəkət zolaqlı avtomobil yolunu genişləndirməklə yanaşı Xırdalan dairəsi deyilən hissədə yeni tunelin inşasına da başlanılıb. Dövlət başçısına məlumat verən Salih Məmmədov bildirib ki, mərkəzdən gələn maşınlar yalnız Bakı-Quba Rusiya Federasiyası istiqamətində hərəkət edəcək. 20 yanvar dairəsindən hərəkətin istiqamətini yol nişanları ayıracaq. Yəni Binəqədiyə, Biləcəriyə, ondan əlavə Masazırə və Sumqayıta gedən avtomobillər sağ hissə ilə iki zolaqda hərəkət edəcəklər. Yolun Xırdalan dairəsi hissəsində yeni tikilən tunelin uzunluğu 495 metr, eni 9 metr, 7,5 metr enində iki hərəkət zolaqlı yan yolu da açılıb. Şamaxı, Xocasən və Lökbatandan gələn avtomobillərin birbaşa 20 yanvar dairəsinə girişinin məhdudlaşdırıldığını deyən Salih Məmmədov bildirib ki, bu hissədə işlər may ayının sonuna qədər yekunlaşacaq. Dayaqları yeni açılacaq tunelə maneçili törədən bu dəmir yolu körpüsü 1960-cı illərdə tikildiyindən burada 65 metr uzunluğunda orta dayaqları olmayan yeni bir körpünün inşası nəzərdə tutulub. Tikinti işləri aparılarkən dəmir yolu xəttinin dayandırılması məhdudiyyəti olmayacaq. Bəli, genişləndirəcək, post götürülür və Xırdalan, Şamaxıdan gələn maşınların burada dönüşünü də yaradacaq mərkəzi yola girməsi üçün. Hələ həm Sumqayıtdan gələnlər Şamaxıya, Quba Rusiya tərəfindən istiqamətləndir. Həm də Şamaxıdan gələn və Sulutəpədən gələn maşınların hərəkətinin mərkəzi yola təminatını verəcək. Onlarla körpü, yol qovşaqları, yeni yolların çəkilişi, yolların genişləndirilməsi, yol çəkilişində nəzərdə tutulan standartlar təsadüfü deyil ki, Davos Dünya İqtisadi Forumu Azərbaycanda yol təsərrüfatının keyfiyyətini ən yüksək qiymətlərlə fərqləndirir və yolların keyfiyyətinə görə biz dünyada 30-cu yerlərdəyik. Ancaq əhali artır, fəallıq artır. Baxmayaraq ki, indi koronavirus dövründə iqtisadi fəallıq aşağı düşüb, amma bu müvəqqəti məsələdir. Bu xəstəliyə qarşı mübarizə yekunlaşandan sonra iqtisadi fəallıq bərpa ediləcək. Və nəzərə alsaq ki, Bakı-Sumqayıt yolu artıq mövcud olan nəqliyyatı götürə bilmir və hərəkət çox intensiv xarakter daşıyır. Əlbəttə ki, bu yolun genişləndirilməsi zəruri idi. Çünki indi Bakı ilə Sumqayıt elə bil ki, birləşib və bir çox adamlar Bakıda işləyib, Sumqayıtda yaşayırlar və əksinə. Ona görə bu yolun strateji xarakterini nəzərə alaraq, eyni zamanda bu şimal istiqamətə gedən yoldur. Biz bu layihəni icra edirik. Beləliklə, yol infrastrukturunun müasirləşdirilməsi, tıxacların azalması və aradan qaldırılması istiqamətində bundan sonra da əlavə addımlar atılacaq. Əlbəttə, bütün bu işləri koordinasiya şəklində biz aparmalıyıq. Azərəvtoyol, Bakı Nəqliyyat Agentliyi, digər nəqliyyatla məşğul olan qurumlar həm yolların genişləndirilməsi keyfiyyəti, eyni zamanda yollarda tənzimləyici qaydaların tətbiq edilməsi nəticəsində yaşıl dəhlizlərin yaradılması da nəzərdə tutulub və bu istiqamətdə işlər aparılır. Ona görə bu işləri davam etdirmək lazımdır. Nəzərdə tutulmuş vaxtda, yəni hardasa bir iki aya və maksimum üç ay ərzində yol istifadə verilməlidir bütün qovşaqlar və bu insanlara rahatlıq gətirəcək və bu yolda tıxacların yaranmasına imkan verməyəcək. Bunlar hamısı sizin cənab prezident göstərişiniz əsasındadır. Biz də söz veririk ki, bu yaxın iki ay müddətinə bütün bunların bu tikintinin tam başa çatdıraq və bundan sonra insanların rahat Rusiya istiqamətində, Sumqayıt istiqamətində hərəkətini tam tənzimləyək. Buranı da genişləndirir.
Bəli, Şamaxıya gedəmiz. Bəli. Çünki buradan gələn maşınlar düz keçəndə bir-birinə mane törənməməsi üçün. Həmişə belə də. Bəli, dönüş yaranırdı. Dönüş də çox belə dar idi. Dar idi. Bu hissədə ona görə hesabını genişləndirirsiniz. O tərəfin hesabına. Bəli, sağ hesabı, o dairənin hesabı. Dövlət başçısı bildirib ki, son dövrlərdə dünyada neftin qiymətinin kəskin sürətdə aşağı düşməsinə və iqtisadi çətinliklərə baxmayaraq, sosial-iqtisadi inkişafla bağlı nəzərdə tutulan bütün işlər uğurla və vaxtında icra olunur. Dövlət başçısı daha sonra Moskva prospekti ilə 20 Yanvar küçəsinin kəsişməsində tikilən yerüstü piyada keçidinin açılışında iştirak edib. Zümrüd Tahirqızı, Heydər Məmmədov, ATV Xəbər.